Deyirlər ki, qardaş, kartoşkanı yapışdırmayan, yeməyi yapışdırmayan, dədə-baba qara tava var, çuqun. Qalın, ağır, muşnu bax. Budur dəyərli izləyən. Dərinlik 40. Diametri hardasa 30-dur, 28 yazıb amma 30-dur. Özdə qulupu da var ha. Açılır, çıxır dəyərli izləyicilərimiz. Qəşəng şəkildə qoyursan bunu tufovkaya, manqalın üstünə, qulupu da qoyursan qırağa, lazım oldu evdə tavanın üstünə. Hələ bunu qardaş dayazını da gətirmişəm ha. Nə qədər də ürəyi istəyir gətirmişəm, bax popovkada dayazını da gətirdim, dərinini də gətirdim. Saylar varımızdır, amma bilirəm ki, bu videodan sonra qardaş mənə sifariş gələcək. Ona görə də zəng eləyib birbaşa göndərirəm. Bax saclarımız var. Tava istəsən bax belə tavamız da var ha. Nə qədər ürəyi istəyir var. Diametr 50-yə kimidir. Saclar, tavalar bax. Sacımız var qardaş 50 santimlik. Arxasını çevir tavuğu fətirvi. Qardaş o sac paylaşırlar. İçərisinə baxırsan qardaş salyarka vurub paylaşırlar. A, ayıb deyirəm Allah satmayın. Çuqun satın dədə baba. Gəlin mağazamıza topdan verim qardaş işləyin. Bu təmir sacı niyə camaat alladırsınız? Ona görə də yaxınlaşın bax belə ağır, qalın bax belə bir saclardan istifadə edin. Qulluğuzdayım xidmətim. Mən həmişə sizin qulluğuzdayım. Ona görə də toptancı Heydər sizin qulluğuzdadır. Piknik shop bir nömrədir.